Payız və qış ayları zökəm xəstəliklərinin daha çox yayıldığı bir dövrdür. Xüsusilə immun sistemi zəif olan insanlar belə xəstəliklərə qarşı həssas olur. Soyuq aylar ərzində bir neçə dəfə virus infeksiyalarına yoluxanlar antibiotiklərdən istifadə etmək məcburiyyətində qalır. Amma bu preparatlardan istifadə çox zaman arzu olunan deyil. Antibiotiklər əslində bakteriyaların öldürülməsi üçün nəzərdə tutulan dərman preparatlarıdır. Kəskin xəstəliklər, məsələn, tənəffüs sistemi xəstəlikləri, böyrək xəstəlikləri, bu tipli xəstəliklərdə antibiotiklərdən istifadə oluna bilir. Amma müddətlə istifadə olunur. Yəni bir uzun müddət antibiotik istifadə edilməsi doğru deyil və xəstəlikdən asılı olaraq bu dəyişir. Antibiotik mikrobların artıb törəməsinin qarşısını alan, yaxud onları öldürən maddə deməkdir. Bu maddələr təbii və ya yarımsintetik şəkildə bitki, heyvan mənşəli məhsullardan alınır. Orqanizmə daxil olan istənilən antibiotik kənar mikrobların məhvinə hədəflənir. İlk antibiotik olan pensilin birinci dəfə 1929-cu ildə Şotlandiyalı Alexander Fleming tərəfindən kəşf olunub. Bugün mindən çox antibiotik istehsal olunsa da, yalnız 200 növü daha çox istifadəyə yarayır. Həkimlərin bəziləri ən sadə xəstəlik zamanı antibiotikdən istifadəni məsləhət görür. Həkim fitoterapevt Elnur Eldaroğlu deyir ki, önəmli olan ilk olaraq xəstəyə düzgün diaqnozun qoyulmasıdır. Bu zaman antibiotikin lazım olub-olmadığını təyin etmək olar. Məsələn, birisi öskürü və bəlğəmi var. Bəlğəm əkilib bilinsin ki, hansı bakteriyadır. O bakteriyaya qarşı, antibiotikə qarşı hansı həssaslıq var, hansı rezistentlik var, hansını versək daha effekt verərik, hansını versək effekt vermərik. Kimsə qrip olur, bu virusdur. Bundan ötürü gedir, aptekdən antibiotik alır. Bu effekt almayacaq təbii ki. Müsahibimiz qeyd etdi ki, antibiotiki təbii bitkilərdən də əldə etmək mümkündür. Həkim xüsusilə uşaqlar, xroniki xəstəliklərdən əziyyət çəkənlər və uzun müddət dərman qəbul edib artıq edə bilməyən insanlar üçün antibiotik effektini almaq məqsədi ilə propolis maddəsini məsləhət gördü. Payız-qış aylarında profilaktik məqsədlə də bu bitkidən istifadə etmək olar. Propolislə yanaşı orqanizm müqavimətini artıracaq polindən, çiçək tozundan da istifadə edə bilirik. Təbii antibiotik sayılan məsələn salvin adında maddə var. Onu alırlar ada çayından. Ada çayı da sürvə yarpağıdır, bildiyimiz bitkidir. Bunun dəmləməsindən istifadə edə bilərik. Həmçinin cökənin özündən istifadə etmək, greypfrutun meyvəsini qeyd edə bilərik, onun şirəsindən istifadə etmək, həmçinin onun toxumundan dərman da hazırlayırlar. Sonra ən yaxşı virus əleyhinə təsir göstərə biləcək bitki Echinacea bitkisi. Həkim onu da vurğuladı ki, elə insanlar var ki, zəncəfil, darçın, kəkliyotu bitkilərini antibiotik təsirini almaq məqsədi ilə qəbul edirlər. Əslində isə bu bitkilər qətiyyən antibiotik təsirinə malik deyillər.